Yaxşıya doğru verilişinin baş sponsoru Kepes Hospital. Günlərdir ittiham olunan bibi nəhayət ki studiyaya gəldi. Proqram boyu gərginlik səngimədi. Verilişdən sonra nələr baş verdi? Barışıq baş tutacaqmı? Bir ananın ürək dağlayan fəryadı. Zəngiləndə ürəyim əsirdi, ayrılar. Narkotika görə ailəsi dağıldı. Ağ ölümün ağuşunda çabalayan Peyman bizə üz tutdu. Dörd uşağını atıb gedən Aygül arzusuna çatacaqmı? Bütün bunlar birazdan İlham Mirzəyevin təqdimatında, yaxşıya doğru verilişində. Salam, hər vaxtınız xeyir olsun, istəkli tamaşaçılar, eyni vaxtda, eyni zamanda Space kanalında, Yaxşıya Doğru proqramında sizi salamlayıram və hamınıza deyirəm, gününüz aydın olsun, dəyərli Azərbaycan xalqı, hamınızı xoş gördük və hamınıza gözəl gün arzulayıram ki, işiniz uğurlu, xeyirli, ruzlu, bərəkətli olsun inşallah. Mən dünəndən şokluyam. İnanın ki, şoktan çıxa bilmirəm. Çünki verilişdən sonra da çox ərzində də, verilişdən sonra da gərgin anlar yaşandı. Mən Peyman bəyə və Nəzakət xanıma özlərimi, təşəkkürümü bildirirəm ki, mən artıq belə bir matım, qutum qurumuşdu, donub qalmışdım ki, görəsən mən bunları neyinim, necə eləyim, onların dəstəyi ilə mən bir-birilərini ittiham edirdilər, özü də ağır ittiham. O deyirdi, günahkar sənsən, bu deyirdi, günahkar sənsən. Baldız da gəlmişdi, amma bugün də Baldız söz verib. Adı nədir Baldızın? Günel xanım da söz verib ki, bugün gələsidir. Hal-hazırda da onu gözləyirik. Çünki o xanıma mən nəsə güvəndim ki, sözünə sadiq xanımdır deyibsə gələcək. Çünki bugün hal-hazırda onu gözləyirik. Nələr baş verəcək və dünən nələr yaşandı, zəhmət olmasa onu izləyək. Verilişdən sonra o gərgin anları izləyək, ondan sonra söhbətimiz davam edək. Göründüyü kimi, mənim demək olar, mən qurudum qaldım. Allah bilinmir kimdir, amma ortalıqda bir 11 aylıq körpənin damarları kəsilib, əlləri kəsilib. O onu suçlayır, günahkar bilir, bu da bunu günahkar bilir. Amma əgər bu varsa ortalıqda, bunun kim idi? Və niyə günahsız qalıb? Çox maraqlı bir məqamdır. Kim idi və niyə günahsız qalıb? Niyə cəzasız qalıb? Cəzasız qalıb. Cəzasız qalıb, bəli, üzr istəyirəm. Cəzasız qalıb. Mən deyirəm də, dünəndən donmuşam mən. Dünən mən danışan İlham, bütün bu insanların auditoriyanı ələ alan İlham, mən qoruyub qalmışdım. Çünki ortalıqda bir günahsız körpə var. Xanımlar hər iki tərəf, belə üzr istəyirəm ifadəmə görə, həyatsızcasına burada hərəkətlər edildilər.
Yani birbirlerini təhkir edirdiler, birbirlerine el atırdılar. Qeyri etik normalardan belə keçmişler. Ben ekspertleri təqdim edeyim. Kemalettin Qədim, şair, prezident, mükafatçısı Azərbaycan Yazıçılar Birliği'nin üzvü. Hoş gelmişsiniz. Sevil Muxtarova, Murat Xanova. Sevil Xanım canım benim, yüreğim benim. Sevil Murat Xanova, ümumi cerrah ve koloproktorum, değerli həkim benim canım ciğerim. Hoş gelmişsiniz. Kenan Qarayev, hələ gelmeyeyim. Fatma Hacıbəyli, Vəfa İctimai Birliğinin sədri, Abşeron rayon icra hakimiyyətinin yanında İctimai Şuranın katibi. Ve Nəzakət Məmmədova, bizim değerli aktrisamız. Hoş gelmişsiniz. Hamınıza hoş geldin deyirəm. Ve inşallah, mən, təbii ki bu günleri her şey məndə başayaq olacaq. Niyə görə ki, dünəndən gedmişəm, yatmışam. Hələ də özümə gələ bilmirəm ki, dünən nə baş verdi. Mən bu günleri Günay xanımı gözləyirəm. Çünki dünən Günel xanımı dünən söz verdi. Və söz veribsə, o xanımın sözünə sadiq xanımdır. İnanıram ki, gələcək. Mən ürəyim onu hiss edir ki, gələcək. Çünki o xanım dedi, sözün dedi və inanıram onun gələcəyinə. O söz verdi. Ben ona dedim, söz verirsen mi? Dedi, bəli. Mən gələcəm, hər şeyi baştan başlayacağım. Mən də ona söz verdim ki, səni dinləyəcəm. Gəl, otur, səni dinləməyə həmişə hazırıq. Necə ki, dünən dinlədim, bugün daha yaxşı dinləyəcəm. Qısa bir reklamımız var. İnşallah reklamdan sonra, baxın, çox maraqlı olacaq. Həddindən artıq. Hələlik. Studiyamıza çox məşhur bir insan gələcək. Onun bizdən istəyi hər kəsi təcrübləndirəcək. Dünənki gərginliklərin təsiri deyəm hələ də. Dəfələrlə eyni sualı səsləndirdim. Amma sualıma cavab tapa bilmədim. 11 aylıq bir körpənin qollarını kim kəsib? Necə ürək edib və niyə görə kəsən şəxs cəzasız qalıb? Etsə adi haldır. Amma biz kəsirik ki, insanın xilas etmək üçün. Mənim heç vaxtı əlim gəlməz ki, kimidsə, uşağı yoldaş, böyük bir insanı nəsə götürüb kəsmək. Bəs bir ananın öz körpəsini kəsməyə əli gələrmi? Mən bilmirəm. Belə şey mən şoka salırsınız. Ya da psixoloji problemi varsa ola bilər. Əgər psixoloji problemi varsa... Psixoloji, yəni psixoloji problemi var, mütləq. Psixoloji yox, psixiatrik. Psixiatrik problemi var. Keçən dəfə belə bir fikir səsləndi burada ki, xanım girir evinə, oradan qapını bağlayır və başlayır qışqırmağa. Mən onda dedim... Onun o yaşadığı proses elə bir vəziyyətdir ki, mən normal insan, mən də o əsəbdən, o gərginlikdən, üzərimə gələn o proseslərdən danışdığı kimi, yəni mən də gəlib qışqıram. Amma Bibi də başqa cür deyir. Bibi nə deyir? Bibi də başqa cür deyir. Bibi olmaz bu ki, öz evində otursun, öz işinlə məşğul olsun, qarışmasın qardaşın işinlə. Bir Bibi də mənəm, qarışa bilərəm. Gəlin, o ittiham olunan Bibini bugün bura dəvət eləyək. Söz verdiyi kimi sözün üstündə dayandı, sağ olsun gəldi. İndi o gözəl açıqlamalar verdi Günel xanım. Günel xanım, buyurun zəhmət olmasa. Haradadır Günel xanım? Bir də də qarşılıqlı ittiham olunan Elnarə xanım var. Narın bəyimin anası. Siz də buyurun zəhmət olmasa. Günel xanım harada oturacaq? Harada eləşəcək? Günəki ittihamlar səngimədi, davam etmədi. Xoş gəlmişsiniz. Günel xanımı harada eləşdirsiniz, daha yaxşı olar. Günel xanım, siz eləşin orada, zəhmət olmasa. Ay, sağ olun. Günel xanıma bir mikrofon verək, zəhmət olmasa,
Mən sizə söz vermişəm ki, sözümün ağasıyam. Sizə bugün vaxt verməliyəm. Bu açıqlamanı verməlisiniz. Necə ki, danışdıq ki, açıqlama verəcəksiniz. Mən də dedim, sizi dinləməyə hazıram. Amma bugün mənim suallarıma cavab verilməlidir. Hər iki tərəf təbii ki, sizi də dinləyəcək necə lazımdır. O uşağın qollarını kim kəsib? Bu suala cavab tapmalıyam. Anası. Dəqiq anası. Onda, Sevin xanım, gəlin başdan başlayaq. Günel xanım, üzr istəyirəm. Gəlin başdan başlayaq. Siz bu xanıma elçi düşdünüz. Gəlin başdan başlayaq. Elçi düşdünüz. Siz, daha doğrusu, qardaşınız. Bəli. Şəkil göstərdilər. Yox, şəkillə olmayıb. Onun şəkli bizə gəlib. Birinci onun şəkli gəlib. Onun şəkli bizə gəlib. Mən demişəm ki, qardaşıma qız axtarırıq. Aha. Onun şəkli bizə gəlib, qardaşımı görüb, deyib, gedirsiniz, gedin. Aha. Biz də gedmişik onlara, öz-öz onlara gedməmişik, dayısı gələ gedmişik. Günel xanım, və sizə kim göstərdi o şəkili? Anası göstərib, qaz idarəsində işləyən xanım var, ona göstərib, o da şəkli atmışdı mənə. Ay, sağ ol. Yəni, birinci Elnarə xanım qızın ailə qurması üçün. Ay, sağ ol. Yox, mən də özüm də demişdim ki... Ədə, siz də təbii ki, oğul qardaşınız var. Qardaş, bacı həmişə qardaşsın. Axta, bu təbii, normal bir haldır. Sonra nə oldu? Getdi, qardaşım bəyəndi. Gördülər bir-birəni. Birə. Nişanlandılar. Bəs, 4 ay nişanlı qaldı. 4 ay nişanlı qaldı. O müddətdə, bu 4 ayda gedib gəlirdiniz? Gedib gəlirdik. Şəkillər də var, çəkilib də. Qurban da gedib, nişan da olub, qonaqlıq da gedib. Öz evlərinə də gedirməyib. Dayısı gəlinin evinə gedirib. Amca dayısı gəlinin evinə gedirib. Amcası dayısı. Bir dəfə onların evinə gedirib, o da özümüz. Necə ola bilər ki, qız nişanlanmışsınız? Şəraitləri yox idi deyə, o acırı dayısı gəlinə gedirdik. Evlərində şəraitləri yox idi. Evlərində şəraitləri yox idi. Və atası, anası öz evlərində yaşayırdılar da. Bəli, bəli, öz evlərində yaşayırlar. Yəni, qonaqlıq olanda ora gedirdi. Atası, anası yığıncaqlarda olurdu da, iştirak edirdi. Olurdu, olurdu. Yəni, münasibətlər necə idi onlar? Əla. Əla idi. Bir dəfə problem olub, desin ki, yalan deyir. İnstagramda şəkli var idi. Qayıtdım, mən zəng elədim ki, qardaşım bilmədən o şəkli oradan götürün. Aha. Qayıtdı, bax anası, dedi ki, sağlata qardaşıla demək ilə silərik biz onu. O şəkil hələ də qalıb o İnstagramda. Niyə qoyulmuşdur o şəkil İnstagramda? Qoyubdur. Yox, başqa cür şəkil idi də. Hələ ona getmirik. Yəni, bu təbii ki, nişanlı qızdır. Mən dedim ki, qardaşım bilməsin, o şəkili götür oradan. Nişan pozulmasın deyə. Bəli. Problem olmayıb. Bu 4 ay müddətində heç bir problem olmayıb. Qardaşınız o şəkili görmüşdür mü? Yox, göstərmədim. Silmədilər, deyini mən də göstərmədim. Bu günə qədər də görmədi. Yox, sonradan göstərdim. Göstərdim. Bu problemlər ortaya çıxdıqca göstərdim. Aysa, və qardaşınız nə reaksiya verdi ona? Demədi ki, mənə əvvəldə niyə demədi? Dedi. Dedim, tay, ailə dağılmasın. Aysa, o. Problem çıxmasın ortaya ona görə. Amma hələ ailə yox idi, nişanlıydılar. Nişanlıydılar. İstəmirdiniz ki, nişan dağılsın. Və siz qorxmurdunuz ki, əgər bu gələcək üçün problemlər yarada bilər. Bax, indi yaşadığınız hadisələrə zəmin bir körpü oldu. Həmən şəkillər, həmən hadisələr. İlham əlim, əgər mən kəsmişəmsə, bacı deyir, baldız deyir, kəsibsə. Mən dünən dediyim kimi, 3 il müddətində heç bir ana oturub gözləməz ki, mənim uşağımı baldız kəsib, mən də oturum ana evində özüm üçün yaşayım. Mən dünən dedim, axı, 3 saniyə gözləməzdim mənim qızımın qolun kimsə gözləyə. Qatili özüm aparıb qatili özüm kəsib doğrayardım. Aldadılıb, imza atılıb. 3 ildə imza atılıb. Bir dəqiqə məllim. Ondan sonra dəfələrlə yox, mən durub... Bir dəqiqə gözlə qoy, balcın danışsın, sonra sən danış. Gözlə bitirsin fikrini. Qıraqda ola bilər, amma verilişdə elə bir şey ola da bilməz. İmza çəkilib. Qanun qanundur, hamımız qanuna bu tabi. İlham məllim, nəyə imza çəkilib, nəyə qol çəkilib, sübut ortaya gətirilsin, deyilsin ki, yalan olub, qol çəkilib qardaşın, mən də deyim ki, razıyım da. Qardaşım sana? Evdə. Niyə gəlmə?
otağı, onun ailəsi. Qardaşım, yaxşı. Sən gələcək bura. Yaxşı. Sən gələcək. Yox, qardaşımın adı çəkilmir, xanım. Mənim adım Fatma xanım, mikrofonu yaxın tutun. Siz nəyə görə deyirəm? Yəni, ailə onun ailəsidir, amma gündəmdə sizsiz. Siz deyirsiniz axı onun yoldaşı. O yoldaşı var. İlham müəllim, əgər mən onun yoldaşı deyiləmsə, çünki bu bura nəyə görə gəlir? İttiham onlar Gülen xanımdır. Ona görə Gülen xanım gəlməliydi bura. Hər şeyin adı, məni bu evdə böyükçəliyi siz eləyirsiniz, mən belə başa düşürəm. Yox. O, özü elə təsəvvür edir ki, mən böyülük edirəm. Mən sizə keçən öbə, bax, bu qızımız elə bir sözlər danışdı ki, indiki zamanə üçün mən şok keçirdim. Yəni, mən də bir qaynanayam, mənim də bir gəlinim var. Onun başı ağrıyanda mən səhərə kimi yatmıram ki, görəsən nə olub. Belə deyim, mən gəlinə görə də yox, oğluma görə ki, oğlumun xoşbəxtliyi pozulmasın. Başa düşdünüzdən nə deyirəm? Bəs bu qız da sizin ev bizə gəlib. Deyirsiniz ona ki, sən xanım olmağa gəlmişsən. O söz, xanım olmağa gəlib. O videoda söz kəsilib. Videoda söz kəsilib. Bir qadın ki, əgər evdə baldız da varsa, gəlin də varsa, qarşılıqlı iş görülməlidir. Bəli. O gələndə mən dedim ki, mənim otağımı təmizləməyəcəksən, anamın otağını təmizləməyəcəksən. Elə bir söz olmayıb, mən hər bir iş görmüşəm, siz özünüz bəyənməmsiniz. Mən dedim, axı, sakit dayan. Tək öz otağı təmiz saxla. Bu qadın təmizliyi bilmirdi nədir. Bax, indi onun qardaşınıza xoş idisə, sizin nəyinizə lazım idi, təmizlik bilir, bilmir, bax, neynirsiniz? Bu qadın bir stəkan su içib, vanikin altına qoyursa, yumursa, deməli bu... Gülən xanım, sizə bir söz deyək. Siz də indi yoldaşınızdan ayrılıb gəlmişsiniz. Ayrılmamışım. Yox, ayrılmışsınız da, sonra rəhmətə gedib. Yox, ayrılmamışam. O nədə, gəl, anam evinə gəldim, sizə başına hamilə idim deyə müalicə almağa. Get Rusiyətə, gəlmədi. Yoldaşı işləmək üçün gedib. Anladım da, yəni sizin də yəni gedəcəyiniz yoxdur. Getdiyiniz yerdən geri qayıtmışsınız, düzdürmü? Gəlin belə deyək, dedi, siz orada qonaqsınız. Faktiki ev sahibi artıq onlardılar. Siz qonaqsınız özünüzü, biraz qonaq kimi aparmamışsınız da, belə deyim. Yox, anamın evidir, niyə ki aparmalıyam? Öz ata evim gəlindir də, o da orada gəlindir də. Gəlin, neyin eləyərdə xanım? Gəlin 3 aylığında evdən qaçmazsa. Görün, nə dərəcəyə çatdırmız ki, qaçıb da orada. Günel xanım, yaxşı, bir dəqiqə, mənə burada bir belə maraqlı sual gəldi beynimə. Yəni, bu gəlin evə gəlib, yəni bu ev evdirsə, ev hamıya aiddir. Sizə də, qaynanıya da, mənim gəlinə də, yoldaşına da, hamıya. Niyə görə siz orada artıq o gələndə deyirsiniz ki, buranı təmizləsin, buranı təmizlə. Yəni, ailə elədir ki, ailə biz deməkdir. Ailə sən, mən ayrılmır da, yəni. Bunu niyə siz demişsiniz ki, buranı təmizləmə, oranı təmizlə? Mən deyirdim ki, ağırlıq düşməsin, özüm eləyəcəm hər bir işi. Öz otoğu təmiz saxladı. Üzr istəyirəm, Günel xanım orada deyir ki... Gəlin olmur, gəlinin düşdüyə gəlin olur. Mən bir şey açıqlama gətirim. Günel xanım deyir ki, orada... Deyərsiniz ki, gəlin gəlin. Bir dəqiq üzr istəyirəm. Günel xanım deyir ki, orada hamısı verilməyib, kəsilib. Günel xanım, orada məhz dediyiniz cümlə... Gəlin işi görülməməsi. Nə deyilmişsiniz o da görür? Gəlin iş görmür, təmbərdir. Yox, sözü deyirəm. Deyirəm, elə oldu ki, uyğun yaşıq. Yəni, kəsməmişik biz. Heç nə gəlir. Uyğun gəlir. Siz nə deyilmişsinizsə, odur. Və özünüz də bilir. Hətta deyilmişsiniz, gəlin otağıma girir, otağımı qarışdırır. Nə deyilmişsiniz, odur. Bəli, Gürək xanım. Biz heç nəyi kəsməmişik. Ən böyük səhviz bilirsiniz, nə? Hətta yeməyinizə... Hansısa İnstagramda o şəkli ki, görmüşsünüz, hətta yeməyinizə qab şampunu dökür. Onu da deyilmişsiniz. Susmamalıydı. O mənim səhvimdir. Bilirsiniz mi niyə? Çünki bəlkə bu gəlin iş normal tərbiyə malik deyil. O mənim səhvimdir. Günel xanım, bir fikir olsa ki, onun haqqında fikir dəyişibsə, istənilən şey deyə bilərsiniz. Ay, buranı süpürmür, yeməyə natır, falan natır. Bunların hamısı şərşəbatı yoxşur. Mən maraqlandıran odur ki, əsas dediniz ki, polisdə sübut olunub ki, Ana tərəfindən kəsdik. Ana tərəfindən. Bu, dəqiqdir bu. Dəqiqdir. Soruşum. Elə bir rəsim məlumat sadır. Sənət sadır var elə bir şey. Özü etiraf elədi onu. Sübut olunubdur. Sübut olunubdur. Neylə sübut olundu? Neylə sübut olunubdur? Yaxsa, yaxsa, sizə bir söz deyəm. Bir dəqiqə. Üzr istəyirəm. Sübut olunubsa burada nə var ki? Üzr istəyirəm bu dəqiqə. Əgər 11 aylıq körpüyə bir istər ana olsun, istər bir olur olsun, kim olur olsun, cəzasını almalıdır. Xəsarət yetiribsə o adam cəzasını almalıdır. Mən niyə cəzasını almayım? Qardaşım keçdi. İş düşürdü. Nə istəyirəm burada ki, yanından can parçası. Qardaşım, qardaşım başladı. Orada praqlulluqda da demişəm. Xahiş edirəm cəzasına çatsın. Kim çatsın, qızınız mı? Kimdir ki? Qızım eləyirsə qızım. Kim olur olsun? Bəli. Siz sübut olunsun. Kim? Təqribən bilirsiniz kimdir? Sübut qoyulmayıb ortalığa. Cuman bilirsiniz kimdir? Siz bəlkə bilirsiniz. Mən bilmirəm. O da deyil, sübut olunub ki, odur. Baldız kəsib.
Cüneyt xanım, qulaq asın. Sizə bir söz deyim. Mən uşaq problemləri üzrə yazaram, qaldıraram bu işi. Dəqiq sübutu görüm orada kim deyib. Siz dediniz ki, mən qalxdım Cüneyt xanım, dediniz ki, uşağı basdım qucağıma, qanını axa-axa apardım evə. Yaxşı. Bunlar bina evində qalır, düzdür. Və böyük bir şose yoldan keçirdi. Bəli. O kətdə, o qonum, qonşu, el, oba bir adam sizin o uşağı görmədiniz. Görən görüb, qonşularınızdan da görən görüb. Hələ bizdən də qorxularından o günü bizim... Hanım, mən sizi ki, bax belə o gündən bura tanıyıram. Mən inanmıram ki, o uşaq kəsili vəziyyətdə gələ və siz də çox sakit formada onu evə... Mən bibiyəm. Şəxsən mənim qucağıma o uşağı versəm, mən bütün binanı ayağı qaldıraram. Hanım, mən qışqırmadım. Əslində o məni təqqir eləyirdi pis-pis sözlərlə. Mənim qızım 10 yaşında... Sən bəs qışqırsın, niyə qonşular əşkəmi? 10 yaşında qızım o təqqirirsin. Nəyə kukunadan kəsib gətirib atmışam üstündə, mən görmədim, bir də gördüm qan təkin yerə. Belə kışqırırsan sağ. Necə olur elə? Get polisə, subutursan. Sən polisə tanışın var. Tanışın var. Malik adında. Kim? Tanışın var. Tanışın. Bəli. Malik adında mənim. Buyurun Malik. Tanıyıram, üzdən də tanıyıram. Biz tanımırıq Malik kimdir. Mən də tanımıram. Biz də tanımırıq. Sabrabad rayonunda tanımarsan deyərsən də. Ekspertiza var. Var, bəli var. Nə iş düzüb, qoşub bilmirəm polisə. Yo, yo, ekspertiza varmı? Uşağımın səbəz qırmızını alıb gəmişsinizsə. Öz başlılıq deyil dünya. Qanun qanundur. Heç kim öz başlığa ekspertiza verə bilməz. O onu istəyir. Mənim qızım bir dəqiqə mənə nədir? Heç kim onu istəyir. Heç kim ona bilməz. Ekspertiza varsa, ekspertiza. Ekspertiz olmalıdır. Adətən belə şey olanda ilkin olaraq həkimə müraciət edirlər. Eləndim əlim. Həkimlər də bizim doktorumuz budadır. Həkimlər də təcili polisi yığır. Polis gəlir. Nədən olur? Amma bunlarda birinci polisi yığırlar, sonra həkim yığırlar. Birinci mən yığdım, mənim polisi mən yığdım. Şahit İspertiyaya gedməlidir. Bəli. Sonradan hamdan ona yığdılar polisi, özləri. Qışqırmaq lazım deyil, hamımız bir-birimizi gözəl eşitirik, emosiyalarımızı qoyaq bir qırağa. Mən neçə illərdir, 33 il cərrah işləyirəm, gecə növbələrdə bıçaq yaralanması və başqa bir şeylər olub. O zaman klinikaya gətirilib xəstə, biz polisi çağırmışıq. Əvvəl təcili yardımla xəstəxanaya aparılır, orada ilk yardım görsədilir, qohumlardan izahat alınır, polis çağırırıq, polis idarəsində müraciət, məlumat veririk. Amma siz əvvəl polis çağırmışsınız, sonra qol. Bu uşaq axı qan itirir. Polis dedi ki, həkim aparın uşaqı. Polisə deyək, zəng elədim ki, belə-belə olub haqqı hesab. Gəlin, 102-yə. Yüzükə yox, əvvəl var 103. Qolu kəsilmiş vəziyyətdə sizə verilsə. Xanım, dərindən kəsilməmişdə. Siz elə o binanın yanında qışqırtıqız götürmüşlər. Qışqırırdım, xanım, öz evimdə qışqırırdım. Ay canım, elə binanın qabağında. Siz başa düşmüşsünüz. Xanım, siz başa düşmüşsünüz. Rayon yeridə, rayon yerində ola haqqı hesab olmur. Küçədən bir taksi tutub, rayon balinicasına. Mən kiməm ki, mən onun atası gəlincə gözləməliydim ki, görsün. Onda ömərdə xanım, burada deyirsiniz ki, mən kiməm, amma siz elə söz sahibisiniz, burada hər şeyi siz həll edirsiniz. Amma bu məqamda deyirsiniz ki, mən kiməm. O qızı qərdəsiz olmuşsunuz, qaynanası. Bizim bir həkim qonağımız da gəldi, Günlar Əhmədli, fizioterapiyev. Qeyd edim ki, Günlar xanım Ankara Universitetində fizioterapiya bölümündə ixtisaslaşmış, həmçinin Türkiyə Skleroz Dərnəyinin üzvü, onurğa və oynaq ağrıları üzrə həkim fizioterapiyevdir. Xoş gəlmişsiniz. Keçdik. Günar xanım, deyirsiniz ki, aldım uşağı. Mən sizdə o hünəri görürəm ki, siz birinci onu aparmalıydınız həkimə, evə yox. Artıq xəstəxanaya aparanda xəstəxana özü polisə də zəng vuracaq idi, hər şey artıq nəzarətdə olacaq idi. Belə olmur axı, balaca uşaq qan itirir. Bax, sizin yanlışlığınız bir dənə bundadır. Bir dənə bundadır. Amma mən sizi heç vaxt suçlamıram. Günahlandırmıram. Bilirsiniz, sizə bir söz deyim.
Biz hərdən deyir, bu belə, o ilə qayda var, qanun var, dövlət var, bizim orqanlarımız şükür Allaha gözəl işləyir hər şey. Sadəcə insanlar öz səhvi ucubatından, yəni bu xanım da bilməliydi ki, bunu evə yox, bu körpədir, bu qan itirib ölə bilər. Heç aparmasın. Qonşu edirdi, təcil yardım çağırardı. Bir dənə qışqırsaydı, hamı tanıyır ki, tez təcil yardım çağırır. 103-ə zəng edirsən, 5 dəqiqə oldu. Bax, bir dənə bu qarandıq bir məqamdır. Bir dənə bu qarandıq məqamdır. Ondan qalanı hələ göz qabağındadır. Yavaş-yavaş da inşallah hər şey açılır. Sonra nə oldu, Günel xanım? Sonra nə oldu? Ümumiyyətlə, təməlinə baxaq. Yəni, biz deyək ki, bax, açıq. Qaynana gəlin, baldız gəlin. Həməşə bu dədə-babadan bu var, elə gedir, amma valla baldızla gəlin bacı olanlar da var, gözəl ailə həyatı quranlar da var. Sizdə nədən yarandı bu bir-birinizə olan o qıcıq, o bir-birinizi görməmək? Üstəlik Narim bəyəm deyilir ki, nişanlı vaxtından yaranıb, deyir. O ki, 4 ay, bilməm, 3 ay nişanlı qalmam, onda söz-söhbət olub. Hətta yaranıb o vaxtda. Nədən yaranıb? Nədir səbəb? Heç bir səbəb olmadı. Sadəcə o şəkilə görə mən zəng elədim. Dedim belə-belə, dedilər silədik, silinmədi. Tabi mən də basır, örtdüm, basır, nə bilir, ört basır elədim ki, da üzə çıxmasın. Qardaşım bilməsin bunu. Yaxşı, sizə bir sual da verir. Demirsiniz, bugün mən sözümü dinləyəcəm. Elnara xanımla münasibətiniz necə idi? Yaxşı. Yaxşı? Yaxşı. Və nə oldu birdən? O qızın ailə... Hətta onu deyir ki, xəstəxanan sizlə onu deyiriz ki, mən onu döydüm. Döymüşəm. Hətta saçından tutub yerə vurmuşsun. Mən özüm də bilmək istəyirəm, nə oldu? Hə. Nə baş verdi? O qızının ailəsinin dağdan anasıdır. Aha. Anasıdır. Deyilir o qızın ki, uşağını gətirir. Yox, bilmirsiniz. Mən bura bütün sübutlarımı gətirmişəm. Deyim, bilək. Hər şeyimi vermişəm də rəhbərə. Bir il olan ərzində olanları demə. Bir il... Ona görə ki, o uşağın xəstəxanada tək dünyaya gətirib. Sən İnstagramda şəkil qoysan, Eşid Vasif, partda qardaşım kef eləyir. O hansı... O, hansı qadın qəbul eləyər? Xəstəxanada əlbəttə ki, o sizə deyər ki, ölə, patda oğlum olub. Niyə o şəkli birinci sən ona yollamsan? Söhbət təzə gəlin olduğu zamanlardan gedir. Yox, yox, bu son bir ildə olanları o danışır. Təzə olanda hamımız mehriban olmuşuz. Təz xayiş eləyirəm, neydən danışdın? Bu, onların evinə gedəndən 20 gün sonra nə baş verdi, o danışdın. Baba, biz onu istəyirik. Aysa, o danışdın. Onu istəyirik, onu... Qarşılıqlı ittiham edir ki, biri deyir ki, deyilər, qızılları oğurlayamısınız? Yox, qızıllar oğurlanmayıb, qızıllar evdə idi. Evdə idi. Özü qızıllar açıq-aşqa şkafın gözündə olub. Yəni, gizlədilməyib, edilməyib. Aman, nəni, mənim deyir ki, xeyr, 20 gün sonra sənə özü də demişəm. Məlim, əgər qızıllar oğurlanıbsa, ondan sonra anasını edib ki, sən saxlaya bilmirsən, itirirsən. Kirayə qaldığı müddətdə. Gəzməyə gedilib bu qadın. Narim bəy, bir dəqiqə. Hər birə qonaqlığa gedib bu qadın. Mən aparmışam, anam aparıb, yoldaşıb, qızılları taxıb gedib. Necə uğurana bilər ki, o şəkillərdə subut var qızıların boynu boğazında. Narim bəy, taxmısan? Narim bəyim keçən dəfə dedi ki, toya anam gilə gedəndə verirdilər, taxırdım, gələndə alırdılar əlimlə. Alıblar, sonra alıblar. Xanım, kirayə yaşaya-yaşaya onun qızılları necə alamaq olar? Yaxşı. Kirayədə olmayıb, sizin evinizdə olur. Kirayədə sizi mənə verməsiz o. Qızıl almaq bizdə adətdir. Qızıl onu sizlə bağışlayın, qanıdır. Bir dəqiq o qızılların sizə Qızıllarımda belə bağlamışam, vermişəm, gəlimdədir hamısı. Toy şəkillərim, toy dizim. Lazım olanda ondan alıram, taxıram, yenə qaytarım, saxlayıram. Bilmirəm, şəkilmi neynir, bu ürəyinin... Nə olar, evin adamıdır da, evə gəlir. Onlar səbəb deyil, səbəb başqa bir şey. Bu qaranlıq məqamlar var, onu danışmaq lazımdır. Səbəb nədir? Qızıllılam, sən saxla, saxla, nə var ki? Mənim sual verir, cavab olmadırım. Eytirməsin deyə, etibarlı yerdə saxla. Əsas səbəbi deyil, əsas səbəbi Günün xanım, biz də dör. Günün xanım, xayiş edirəm sizə. Siz mənə burada danışıram, inanmırsınız. Amma o 4 gün orada yalan danışır, siz ona inanırsınız. Bəlkə utanırlar, prokatıymış, sonra qaytarmışsınız. Biz bilmirik. Bəlkə elədirsə, biz o keçərik. Hamımız sizi dinləyirik. Bir daha sizə sual verirəm. Nə baş verdi ki, siz
gəlinizin anasıyla döyülme, onu döyme həddinə gətirdi, çıxartdı. Saçını yolmaq həddinə gətirdi, çıxartdı. O 20 gün deyil. Ayzo, deyil. 20 gündə heç bir şey olmadı. Aha. Mən dedim ki, 3 ay ərzində bu qadın bizlə əla yaşayıb gedib də gəlib də, gəlin özü də yaxşı yaşayıb bizlə. Bu 3 ay tamamında bu qadın gecəni bir aləm gedim ki, gecəni dedim ki, Nara gedirsən, dedi heç bir, dedim ta indi təzə gəlin, dedin, gözəl geyinə bilər. Səhər yoldaşın işə yola salıb, bu qadın bizim binanın qabağı maşın düzəldilən yerdə. Sonradan deyilib bizə. Bu qadın pəncərədən qaçıb gedib. Axtarmışıq oranı, buranı, dayısı arvadınacan, zəng eləmişik, deyib ki, anası gedədi. Niyə balam, niyə gedmirsən? Səni döyən olmayıb, söyən olmayıb. Niyə anasına yox, dayısı arvadınacan? Anasına zəng eləyir, götürmürlər. Aha. Öz baldızınız olub sizin? Bəli, 4 dənə. Çox maraqlıdır. Özünüz kimi baldızınız olsaydı, neyini yerdiniz? Əgər mənim kimi baldız olsaydı, mən onların başına fırlanardım. Görürsünüz, siz də narazısı baldızlardan? Yox, fırlanardım deyərdim, deyirdim. Siz onlara qurban olardım. İndi necədir baldızlarınızdan aramız? Mən baldızlarım mənim yanıma gəlmirlər. Narın dediyi kimi olub o, getməyi. Bir də xahiş edirəm, mənim yoldaşım tərəfindən danışmayın. Aha, bəli. Danışmayın. Niyə danışırsınız? Niyə danışmayın? Siz özünüz də məsələn baldızlarımızdan yanıqlısınız. Yaxşı siz gələ yaxşı baldız olaydınız. Yox, onlar mənə əylə baldız olublar, yanıqlı deyirəm. Sadəcə bu xanım həyat yoldaşını tez itirib. Ona görə də heç qasılarını qopartmıyor. Gəlin var ki, həyat yoldaşını itirir, amma baldızları qaynası başlandı ki. Çünki yaxşı gəlindir. Bugün mən söz verdiyim kimi sizi dinləməyə hazırıq. Yenə də kökün axtarırıq. Nərə xanımın o problemin səbəbi nə idi? Süjetdə deyirsiniz ki, pul söhbətinə döymüşsünüz. Yəni, o, keysəriyyə əməliyyatını pulun istədiyinə görə. Xahiş edirəm, olub belə bir şey? Olub. Hə? Bir sual verim siz danışmamışdan öncə. Deməli, bu uşaq dünyaya gəlirsə, siz soyadınızı daşıyacaq da, düzdür? Daşıyır. Başa düşdüm, daşıyır. Onun əməliyyatının mı, doğuş pulunun mu, bunu adətən oğlan evi qarşılayır. Niyə qız tərəfdən pul istəyir? Siz nə bilirsiniz qız evi verib ki? Hamısını biz özümüz vermişik. Onlar da veriblər axı. Günün xamidayını ki, öyle ödəmişik. Onlar əsas məsələ deyirlər. Elə kömək eləyə bilərlər, onlar da verə bilər, siz də verə bilərsiniz. Günün xamidayını ki, biz ödəmişik. Sadəcə bunlar adi doğuş olub, amma günün xanının kesəriyə pulunu istəyib. Anası kesəriyə pulunu istəyib ki, mənim qızım cavab verin də. Doğuşa yox, kesəriyə olanacaq, mən kesəriyə pulu verəm. Qoy mən danışım. Kesəriyəni birincisi kim deyib ki? Bunun üstündə günün xanım döyüb onu. İkisi də təbi doğuşla olur. Günün xanım bunun üstündə döyüb sizi, düzdür? Bəli, bəli. Bəs siz niyə onda o pulu istəmişsiniz? Siz niyə, əgər normal doğuş idisə, niyə kesiriyə pulu istəmişsiniz? Yazıqla bir qoy, vaxtı çatıb ki, 9-8 ay, 7 ayından top kimi o yana aparırlar, bir yana aparırlar. Gətirib atı, deyandı, nə də imkan verdi, nə? Hə. Gətirib atırlar bizim qapımıza. Aha. Niyə gətirib atmışsınız mı? Sual verirəm sizə. Pirog, pişik. Pirok pişirilib xanım evdə. Siz utanırsınız, xırda bir şey üstündə. Atıb pişiklərin qabağına. 9 aylıq uş... Yox, ondan ötü yox, dinləmişim. Onda gəlib mən evdə qoymayalar, evdə yemək qoymamışam. Xanım, siz işte pişiyəyidizdir. Xanım, dinləmişik, xanım, siz niyətimiz qulaq asmırsınız. Biz ona dinməmişik. Diyani, pıla keçək, pıla. Mən sizdən niyə pıl istəməliyəm? Artıqına görə pişiyin qabağına döymüşsün. Mən sizdən niyə pıl istəməliyəm? Mən onun üstünə döymüşəm. Elnar xan, Günün xan deyilir. Əksinə doğuşa 50 manat, hələ hətta mən öz anam 50 manat dedi bala, hamı eləyir də kömək deyirəm, amma mən nə deyirəm ki? Yalan söhbətdir. 50 manat son üstünə qoyub mamamla gedmişdik. Hələ doğuşa 2 ay var, söhbət gedir. Söhbət gedir. Çox xırda söhbətlərdir bu, Aylin. Çox xırda söhbətlərdir. Bir də mənim xırda söhbətlərdir. İlham əlim, bu xırda söhbətləri keçdik. Eyb yoxdur, günahkar mənəm. Yox, günahkar sizi hələ bilinmir kimdir. Sizə günahkar deyən yoxdur. Günahkar eyb yox deyil, iddia edin. Əsas məsələyə gəlin, əsas məsələyə. Heç kimə deyil, bunlar balacaq bir şeydir. Mən yekinlaşdırıb bugün evimə işimə gedirəm. 2 gündə mən yol gedib gəlirəm. Əgər əri pissir, yaxşı baldız pissir, qaynana pissir. İnstagram açılıb 4 dənə. Aha. Ərin orada şəkli paylaşılıb, ərinə pis-pis sözlər, təqqirli sözlər, sən busan, sən busan, sən... Niyə, ərini sevimsən? 11 ildə olanları danışma xahiş eləyirəm. Mən danışıram, bir dəqiqə, axadın. Sizin evinizdə olub, bir il gəlin. Axadın, bir dəqiq imkan verin də. Siz də bunun geri qalandırsınız. Nə 1 il, nə 5 il, nə 3 il. Bunlar nə yaxınlar ki, ikimiz də eyni adamsın, sakit dayanın. Hə, buyurun.
Niye paylaşılır? Yoldaşının şeklini niye paylaşır Instagram'da? Bak sen hiss eləmirsən ki, sənin qardaşın çox zəif adamdır. Ayrılandan sonra eləyib. Bəli, sən hiss eləmirsən. Ayrılmayıb, boşanma yoxdur hələ. O da deyir, ayrılandan sonra eləyib. Ayrı-ayrı evlərdə yaşayıblar. Sizin yoldaşınız, dedi yoldaşdıram, qardaşın, ağıl dərəkəsi yerində olan adamdır da. Əli oğlanı, mədəni oğlanı. Aha. Çox zəif adamdır. Yerində olmadığı üçün bu vəziyyət yaranıb. Hiss eləmirsiniz. Yəni o evdə baldızın, qaynananın, nə bilim, arvadın yerinə hamısına nöqtə bə nöqtə göstərib bilmədiyi üçün bu vəziyyət yaranır. Mən qızım, ona əgər o biraz, xanım imkan verin də, bu nədir? Valla siz kimi arvadın qızını mən almaram. Pozumusan 5 saat danış, imkan verin bir adam almasın. Ər arvad münasibəti sən pozmusan, uşağın qolun kəsməklə. Elə bu qızı onlar qırır bir-birin. Dağıdıb. Onlar bir-birin qırır evin içində. O dağıdıb. Mən o bu studiyaya ona görə gətirmişəm. Vasif o. 5 ay bundan qabaq götürüb aparmaq istəyirdi Sabrabada. Bir şey deyim. Dedim Vasif, uşaq o evin içinə girm. Elgünə buradan təşəkkür edirəm. Dünən uşağı alıb qucağına, uşağa pay alıb verib. Aparmışam həmən hədiyyəni, vermişəm Gümüşə. Gümüş qucaqlayıb sabaha qədər ona yatır. Bilmirəm, o arası gizləndir. Aşı bir dəqiqə sus da. Qayna. Bir dəqiqə, Ayrıhan müəllim. Yaxşı, qulaq asam. Bir buyurun, buyurun. Bir dəqiqə. İnanırsınız ki, mən sizə bir şey... Günel xanım səhvsiz deyil, günahı var. Amma inanın ki, siz səhviniz ondan da artıqdır. Mən sizi kimi, şəxsən mən, Fatimə Hacıbəyli, siz kimi bu tipdə qadının qızını almadım. Fatimə xanım, dünən eyni şeyi mən demişəm. İmkan verin də. Nə oturana imkan verirsiniz, nə durana imkan verirsiniz. Amma olan bəstirin də, day. Nə qızın imkan verin, özün imkan verin. Fatimə xanım, mən bu sözü dedim və yenə də bu sözü mən iddia ilə deyirəm ki, bu xanım qızının ailəsini dağıdıb. Yəni belə bir insansanı. Xanım, sizin sizdən gəlir söhbət. Həmişə qızlar. Hər şeyə baş toxmaq olar. Qaynana otursun evində də. Həmişə. Ay bacı, sən burada dayanmırsan. İşin var sən, illə bir gətir, hörmətli gət. Qızı və ərə vermişsən, vəssalam, göd otur evində də. Evində var bir. Hanı bir. Sən qız anası hörmətlə gedər, hörmətlə də üst dolaçılar ona. Sənin neyvə lazım? Neyvə lazım? Bunu artıq verin də. Neyvə lazımdır? Aparıblar evinə. İndi də, ay balam, indi də quru çörək yedizdirir. Sənin kızın, sənin kızın. Mikrofonu verin zəhmət olmasa. Qulaq asın, sizə bir söz deyim. Bax, mən demirəm. Dünəndən sosial mediyada tamaşaçılar hamısı yazır ki, açığı deyirəm, mən heç birinizin tərəfini saxlamıram. Mən aparıcıyam. Nə karıyam mən? Polis deyirəm, prokuror deyirəm, obrisi deyirəm, obrisi deyirəm və bizim qanunlarımız var, ailədir, hamımız da qanuna tabiyyik. Amma sadəcə burada bir psixologam, bir aliməm, ailə psixologiyam və mən də dinləyirəm, tamaşaçılarımız bizə baxırlar. Deyirlər ki, bu ailəni dağdan anadır. Elə düz də deyirəm, düz də deyiblər. Mən də deyirəm, siz özünüzü başa salın ki, neynəmirsiniz? Mən gəlinimdir ki, aparıb atmışam atasının qapısına ki, 9 ayı taqaq, o sürüyə-sürüyə niyə deyirsiniz ki, deyirsiniz, pulumuz yoxdur, da niyə saç yoldusuna çoxsuz ki, aparıb qızınızı, özü üç çəkin xərcin, ikincini mən oğlan dünyaya gəlib, sənə o görməyə gözün yoxdur, o sənə göstərməyəsən. Niyə? Sən onu öldürərsən. Kimsə kimə nəyəsə göstərməyəsən. Ay xanım, sən kimsən ki? Elgün görə bilər. Kimsən sən? Xanım, sünənləyim. Kimi kimi göstərir? Qardaşlı balası nə ixtiyarım var? Uşağın qolun doğrayıb. Ondan təhlükə gözləyirəm. Valla, mən artıq... Bizim davamız onun üstündədir. İlham məlim, bu qadın... Subut, sadəcə subut istəyirəm. Əgər mən doğramışamsa, gülə-gülə cəzamı çəkməyə gedərəm. Buyurun mən. Mən deməli, burada Narın bəyimə qulaq asmamışdım. Baldızına qulaq asandan sonra dedim ki, yazığım gəldi o qıza. Baldız hökümrandı filan. Dünən mən verişi izləyən zaman, mən bu gün xəstə-xəstə dedim ki, mən bu gün o verişdə olmalıyam, günlə üzbə-üz gəlmək üçün. Bax, bu gün. Amma bu qadını görməmişdim. Bu gün bu qadını görəndən sonra inan o quşağın qolunda bu qadını kəsər. O qızın da ailəsini bu qadını eləyər. Elə hamısını eləyən budur. Bu gün elə günah azad yoxdur. Yox, bu cürü, bu cürü, Fatıma xanım. Bir dəqiqə. Yox, bu cürü, bu cürü hökum eləmək lazım deyil. Bunu qanun var, araşdırıb və yaxud da araşdırılmalıdır. Biz heç vaxt deyəməliyik ki, ya sənsən, ya sənsən. Mən demirəm. Onun dediyinə görə deyilir ki, polis subut eləyib odur. Mən burada subutdan danışmıram. Sənədi burada işə tikirlər. Ancaq mən o subutdan danışmıram. Əgər polis... Bu da anadır, niyə istəsin ki? Biz qanun qarşısında boynumuz nazikdir. Hər şey o eləyər ki, bunların üzərində... Onlar əsəbidirlər də, o danışır, o da danışır. Övladı o gündə gəlib burada. Dövürlər ki, ərə gedib, mükəm bir arvada olsun da. İki dəqiqədə bir nə var qızımın evində? Hə? Bunlar da daha deyir ki, bizim, bu da deyir, daha deyir ki, mənim qızımı, ailəsi dağdan baldızımdır.
bu deyir ki, bu kişi dala gəlin deyir ki, gəlin qısa reklam arası, reklam. Maraqlı suallar olacaq, açıqlamayan verəcəksin, reklamlar çıxar. Biz davam edirik. Günel xanım, mən yenə də eyni sualı səsləndirirəm. Bu hadisə, bu ittihamlar, olanlar niyə cəzasız qaldı? Qardaşıma görə. Qardaşınıza görə. Niyə? Qardaşım bağışladı. Bağışladı. Qardaşın necə bağışlayıb? Elə tul atıb ki o. Nədir? Nəyi bağışlayıb? Ki uşaqlar uşaq anası qalmasın, cəza almasın anası. Aha. Cəza almasın anası. Alsın. Girməsin. Alsın. Amma qulaq asın. Onun yerinə mən çəkərəm. Sözü deyim də. Bəli. Qardaşınız necə bağışlayıb ki, məsələn, hal-hazırda yoldaşının yanında dur. Bu necə bağışlayıb? Yanında idi. Ayrıdır. O uşaqdan cəza haqq hesabdan sonra yanında olub. Haqq hesabdan sonra? Yanında olub. Bəlkə qardaşınız vaxtı udurdu ki, qoy biraz keçsin yox, üstündən. Yox, necə ola bilər ki? Yəni, mən sadəcə fikrimi deyirəm. Necə ola bilər ki, siz də bağışlayın, burada oturan hamısı uşaq olubdur, ikinci uşaq. İkinci uşaq. Birinci uşağın qolu kəsilir. Bəli. Birinci uşağın, gümüşün. Necə yaşadı oradan da? Kəsəndən sonra yaşayıblar, ikinci uşaq olur. Yaşayıblar, yaşayıblar. 6 ay. Öyrəydim ki, qardaşım bağışlasın. 5-6 ay saxlayıb da, o imza atılandan sonra məni qardaşını yollatdırdı Bakıya. İmzanı nəyə attın sən? Nəyə? Mən polis idarəsində atmışam. Sən də keçən dəfəki Narim bəyim deyil sənə. Bilmirəm kimə nə pulu verib, nəyini. Az, onunla danışma. Qayda var, qanun var. Mən bir şey deyim, İlham bəyim. İmzanı nəyə attın? Nəyə atılıb? Siz iddialar eləyirsiniz, amma mən sizə bir şey deyim, heç Narim bəyim də keçən dəfəki Narim bəyim deyil ha. Deməyəsən onun metr yarım biri var. Haqsız danışır axı. Narim bəyim, sən keçən dəfə o gün məzlum idin oturmuş. Haqsız danışır, keçən dəfə o yox idi burada. Bu bayaqdan bir boğaza qoyub buraya. Bu da bir dakika. Düz deyib, ağla faktla danışır. Deyir ki, əgər mən onun qolunu kəsmişdimsə, övladdan gedirə söhbət. Necə mənim bağışlayıb, mənim qardaşımla təzədən bir də yaşadı? Necə məndən bir yerdə bizim gəldiyimiz oldu? Düz deyir. Ki biz dayanmırdıq, mən deyim. Mən dedim ki, yuxarılara da verəcəm. Nə isə bunların qorxusu oldu. Yalandır. Aparıb bunu 6 ay saxladılar. Danışmağa heç ixtiyar. Allaha and olsun. Barışıq imzası imzalandı. Be, pul verməz ad bilmirəm, mən görməmişəm. Məncə barışıq imzası imzalanmayıb. Lakin buralar barışıblar. Barışıq imzası. Yaxşı, onları keçdimi? Onlar kim kəsib, kim kəsməyib, kəsib. O heç, yerində. Amma indi bu dəyəqə pozub də bu. İlham mənim, bir söz deyim. Ərarbət nasibətləri pozulur. 11 aylıq körpənin qolu kəsir. Necə keçə bilərsiniz siz bunun üstünə? Keçmirəm. Və keçmirsən axı. O demirəm, bu dəqiqə deyirəm. Keçirəm. Pozulub. O deyirəm, onda qızının qolmasaydı keçəcəkdi də yenə də. Keçmirəm. Ay Nara xanım. Keçməyəcəm. Siz dəhşət insansınız. Günel xanım. Valla o qız başqasına dərə getsəydi, siz imkan verməyəcəkdiniz o yaşasın orada. Niyə? Siz dəhşətli bir insansınız. Mən oturmuşam evimdə. Mən nə bilim o tərəfdə gəldim, başına nə oyun gətirirlər. O bir də misal verir, siz bu ağaçda oturub 70 dənə ağac çirkən yiyirsiniz. Gəlin çıxıb kiriyə. Siz dəhşətli bir adamsınız. Sən onların evində nə işin var? A. Ata gündə uşağı hər gün öpürür. Siz o baldıza deyirsiniz. Kimə? Sizin nə işimiz var idi o evdə? Sizin bunu ev... Hanım, baldız. Sizin nə işimiz var idi? Qardaşın evinə gəlib o. Mən qardaşımın evində... Mən çıxatmışam onları kiriyə. Siz kimsən çıxarda bilmərsən? Hər gün saç yolcusun. Ay xanım, bir gəlin də mənim evimdə var. Allah uzaq eləsin. Onun anası gəlib onu evdən çıxarda bilər. Saç yolcusuz. Gəlin yolublar. Gəlin kim yolub? Sual verirəm. Və yaxud mənim də qızım bir evdə gəlin. Quzuğu yolublar. Mən gəlin qarşı bilərəm ondan. Quzuğu kim yolub? Quzuğu aç saxlayıblar, susuz saxlayıblar. Quzuğu kim yolub? Ay nə olsun ki, insan ələ gələndə acda ola bilər. Bunun yoldaşı var, keçdən gəldi. Marketdə işləyir, necə aç saxlayıblar. Niyə baldızdan gəlib bir-birini yolurlar? Niyə? Səbəb nədir? Mən bura gələndə o xanıma qarşı idim. Mən oturmuşam evimdə. Sizə tərəf olan bir insan. O uşağın qolu. Niyə kəsilib? Niyə kəsilib? Mən burada... Bir dəqiqə, müəllim. Onlar bir söz deyim.
O kəsib elə. Siz şahın qolunu mənim ola bir söz deyim. Anası kəsib. Anası eləyib, ay sağ ol. Anası eləyib. Dünənləri çox üzr istəyirəm. Bir dəqiqə. Dünənləri mən studiyaya gəldim. Kim deyir ki, anası kəsib? Müəllim, bir dəqiqə. Nəyə əsasən deyirsiz ki, anası kəsib? Mən ona əsas edirəm ki, çünki bu sübut olunub, polisə verilib. Nəzakət xanımın arvadı var. Bir dəqiqə. Nəzakət xanımın arvadı var. Görək nə deyir. Cəmaət ittiham eləməyək. Müəllim, bir dəqiqə. Ona kəsibsən? Üzr istəyirəm, bir dəqiqə. Görək niyə görə deyir. Gətirir də faktı gətirir. Görək niyə görə deyir. Bir dəqiqə. Dünənləri, müəllim, dünənləri, mən oturmuşdum sizin yerinizdə. Xanım burada tək əyləşmişdi. Mən gəlib oturan kimi dedim ki, mənə izah elədilər ki, burada məsələ nədədir? Mən dərhal heç o xanım gəlməmişdi bura. Heç bu xanım da gəlməmişdi bura. Mən dərhal qıza baxan kimi adi insanın belə deyə də bədən dili var. Yəqin ki, bəli. İlham müəllim bilər. Mən qıza baxan kimi dedim ki, günah qızdadır. Heç mən o xanımı görməmişdim Güneli. Yəni bu ittiham eləyirəm mən sırf öz duyğumla, yəni intuisiyamla mən bunu deyirəm. Hə, hisslərinizə. Bəli, hisslərimlə deyirəm və bilirəm ki, hisslərim məni heç vaxtı yanıltmır. Sonradan xanım gəldi, qızın anası. Mən dərhal bir sual verdim ki, necə ola bilər ki, qız dedi ki, güya oğlanı şəkildə görüb və ərə gedib. Belə bir kateqoriya qızlar var, hansılar ki və ailələr var. Qız evdən çıxmaq üçün, yəni evdə o qədər vəziyyət gərgin olur ki, ana ata arasında münasibət, qızların yəni bir dənə fikri var ki, ərə gedim. Kimə olur olsun, ərə gedim və bu evdən çıxım. Və eləncə analar, misal üçün Elnarə xanım kimi anaların da bir fikri var. Özləri həyatları o qədər bayaqdan deyir ki, mən bədbəxtəm, mən beləm, o qədər ki, həyatları düzgün olur, onlar öz evlatlarını da eyni həyata sürükləyirlər. Yo, ona görə demir, ümumiyyətlə deyir. Mən bir şey... Balavı demirdin, sən bayaqdan başqa şey deyirdin. Belə deyim də, psikasında problem olan adam var, əsəbləri gərgin olan, filan. Kimsə var mı elə bir adam? Xeyr. Atasında və yaxud əmi, dayı? Xeyr. Atasında var. Qarında narım bəli, söhbət danışır. Atası təmiz xəstədir. Atasında var. Atası xəstə, şəkər xəstəsi. Növbəti iddia. Əsəbidir. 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 Çox biz əsəbidir atası. Mənim atam şəkər xəstəsidir. Bir də biraz qulağı zəif. Bir də sizə deyim xanım. Vəssalam, ondan başqa heç bir... Onun atasının, ailə problemindən, anası ilə, qızın elədiyi hərəkətlərlə xəbəri yoxdur. İndi sizə bir söz deyim. Soldur olsun. Yaxşı, sizə bir söz deyim. Hayır, elə bir şeylər var. Bu Narin bəyimin, münasibətlər uşağın qolları kəsəndən sonra pozulur. Gəlin kimi. Mənim qızım. Bir söz, bir sual verim. Sən məndən nə istəyirsən? Nə istəyirsən? Sən mənim qızımdan nə istədin? O gümüş torpağın altında çürür. Səni heç vaxt bağışlamayacağım Günel. Subut elə. O uşaq. İlham mənim, subut eləsin. Subuta gətir ortalığa, subut elə. Sizə sual verim. Mən qızım obru otağa keçəndə elə bildim ki, mənim qızım ölüb. Çünki mən qızımı alqanın içində görmüşdüm. Mən evin içində gedib otaqlara girib uşağımı axtardım ki, mənim qızım anı... Bu necə vəziyyətdir? Mənim yaddaşım itirdi. El eləmə bugün sən mənə əlində qalasın. Mənim psixoloji sarısında sən özü burada aparmağı bil. Necə vəziyyətdir? Sizə sual verim. Bir psixolog kimi. Mən dağıtmışam. Mənim uşağım belə də yaxşı etmişəm. Mən otaqları girib baxdım ki, sənin qızın özün aparmağı bilmir. Qonşulara çıxıb demək. Bir dəqiqə İlham müəllim. Qızım ölüb. Bax belə. İlham müəllim. Timsah göz yaşları. Yaxşı, pis idim. Mən dəqiq sözümü deyib çıxıb gedirəm. Mən burdan ta qalmaq istəmirəm. Sübutun qızı dağıtmışam. Yaxşı eləmişəm. Mən bir dəqiqə. Mənə bir şey maraqlıdır, Günel. Bir dəqiqə deyəm. Sən uşağı qan içində görəndə nə edin? Danışın, danışın. Görürsünüz, biz də sizə tərəf danışırıq. Qan içində görəndə anasının qucağını deyir. Sizi dinləmək üçün buradayım. Mən dinləmirəm. Baxdım uşağın qollarından, mənə anası itələdi qolu ilə ki, dedi uşağın qollarını sən kəsin. Sizi keçirəm. Günel deyirəm, çox özür. Xanım, çox özür. Sən uşağı qan içində görəndə elə sakit dayandın, hə? Xeyr, xanım, sakit durmadın. Sakit dayanmışdı. Mənim başıma yumruqla vurdu, başımda broşka vardı. Yalandı. Başımdan vurdu. Dedi, saçımdan tutdu, dedi, görürsən, dedi, yalan danışır. Yoldaşım, qaynım, qaynanam, hamısı düşdü. Onlar 5 nəfər, mən tək. Biz 5 nəfər dörün polis çağırın. Biz 5 nəfər ailədə dörün. Bunlar ki, sən kəsmişsən. Uşağın qolunu kəsmişdisə, səni niyə vururdu? 3 nəfərdir. Düzdür. Sən kəsmişsən niyə vururdun? Səni niyə vururdular? Uşağın qolunu kəsmişsə, səni niyə vururdu ki? Uşağın qolunu... Bunda hər şey görülür, ey. Uşağın qolunu çəkmişsən, kəsmişsən. Deməli, sən eləyirsən, qovurulmuşsan səni. Qulaq az bir saniyə. O eləmişdirsə, çəkəydin, saçını yolaydın. Bu cinayətkar ailədən ikinci uşağını niyə gətirdin? Mən o yola bilərəm, olayım.
5 nəfər qardaşlarım var arxasında. Qardaşlar, qışqırma. Əgər uşağı qolunu kəsiblər, həm də səni döyürlər. Ailədən, kimin anar buna? Hayasız baldızdan, yəni sənə yarmayan qaynanadan, yemək tapmadığı yerdə, konfeti ki yiyib, ağzını gizlətdim bir ailədə. İkinci uşağı niyə dünyaya gətirdin? Amma deyir yoldaşımı sevirdim də. Mənim yoldaşım sevirdi. Mən bu yoldaşım sevirdi. Həyat yoldaşım. İki dənə konfeti. İndi mən cinayətkaram, qurban sizə. Getsinlər, şikayətini versinlər. Yerinə çatsınlar. Mən burada qanlı canlı olarım. Hər şeyin öz vaxtı var. Yaxşı sözdür. Vaxtı var mı? 3 il keçmişsiniz. Yaxşıdır. Xeyr, bundan sonra 3 il. 3 il ərzində qardaşına görə. Nə qaldırıb da baldızım cinayətkardır. Mənə qaldırsın. Mənə yiyə durar. Qaldır. Mən buradayam, qaldır. Uşaqlarımın atası olduğuna görə. Mən dağıdmışam. Bir dəqiqə. Bibisi olduğuna görə. Müəllim, xanım, bir dəqiqə sözümü deyim mən. Mən neçə 2 gündür burada gəlmə sözümü deyə bilmirəm. De bacım, de. 1 ildir yaxşı biz pisiydik. Mən danışım axıracan sonra siz lap belə qoyun desin də, qoyun sona qədər dinləyək. Sizi dinləyək sonra. Ayrıldı, yaxşı biz uşağa baxmadıq, ikinci uşağa. Pul vermədik, yaxşı, bunlar boş söhbətdir, keçdi getdi, yaxşı eləmişik. Keçdi. Sən gedib oturmuşsan, ərin də gedib Bakıya, şəhərə, qaçıb gedib. Sən İnstagrama niyə ərin şəklini atmışsan? Onda atmamışam. Niyə? Bu mənə yazırdı ki, biz səni boşayırıq. Niyə? Mən yazmışam. Bəli. Gətir subudu, qoydu ortalığa. Mən əlmə xına yaxdığım üçün yaxındı. Kalkı tarmağa pulun yox. Ay gülə xanım, ərin şəkli necə atı baxın İnstagrama? Bir tənə də pulun harda atmışam. Adi şəkillərdir, ərinin şəkilləri götürüb atıb. Ona görə ki, bir dəqiqə Gülün xanım danışsın da. Gülün xanımdan söz soruşur, qoy Gülün xanım danışsın da bu yazı partladı ki. Cavab versin, Günün xanım, necə şəkilini atıb ərinin? Ərinin adı şəkil. Sonra şəkilləri fotomontaj eləyib, su pərisinə qoyub ərinin şəklinin üzün, su pərisi. Fax subut var. Balıq quyruğu qoyub ərinin. Balıq quyruğu. Niyə? Qaynanasının şəklini qoyub, mənim şəklimi qoyub. Yaxşı eləyib. Ona... İndi yaxşı, yaxşı, bir dəqiqə. Siz sualı verdiniz. Bəli. Bir dəqiqə. Ona görə ki, ikinci uşağım dünyaya gəldi. Hə, niyə eləmişsən? Mən gözləyirdim ki, mənim uşağımı, yəni yoldaşı gəlib bizim görəndə... Uşaqların atasına niyə su pərisi eləmişsən? Hələ döndəriydin cəngavərə, döndəriydin, böyle paylaşımı sanda. Cəngavərə döndəriydin. Ona görə, mənim yoldaşım acizdir, bir il ərzində ata uşağın gəlib görməyib, sizə qurban. Bax... Görməyib, şəkillər var orada, ataq uşaqla şəkilləri var. Gülün xanım, çox üz bir dəqiqə, bax, bax, əsas məqama bu dəqiqə gəlib çıxdı. O şəkilləri bizə təqdim edib Gülün xanım. Sənə, Elnarə xanım, deyir ki, dünəndən bu xanım deyir ki, deyir ki, biz qızılları tələb eləyirik və boşansın. Demək ki, belə başa düşürük ki, sizə yalnız pul para lazımdır. Pul para lazımdır. Heç bir şey lazım. Hədə, yəni sən bir adam, bir dəqiqə deyən, bir dəqiqə deyən. Hamısını atın, sizə videoda atmışam. Bu necə qaynana sevir ki, qaynananı tərəbiyirsə, qaynanansa pulları səbir başının üstündən səni belə bastıraram, Sveta, mənə deyir. Sən ərivi arvat kimi təqdim edirsən, ya necə? Əgər mən pisəm başıqda dolanım, baldızın nömrəsini atarlar. Ay qız. Dəhşət, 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 dəhşət. Narın bəyim, sən nə inəmsən? Dünən burada İlham məlim, siz də işittiniz. Deyirəm ki, niyə sən İnstagramın bütün kişilərin mənə yönləndirsən ki, baldızım duldu, gedin ondan daşıq. Ərə götürsün cəddə. Qaydı dedi ki, mənim üzümə. Çıx ged. Qay, kimsə? İmkan vermir. Qaydı burada da dedi. Mənim qızımı öldürmək istəmsən. Ona görə. Sən mən qızımı öldürmək istəmsən. Bu günə bir tanıyırdım ki, narin bəyimi niyə döyür? Allah var. İnanın mənim döyür. Qaydada yazılıb ki, o insanın içində bir insanı təqqir edirsə, deməli mənim...
Tuvalet çakırdı. 10 yaşında kızın yanında. 10 yaşında kızın kandı. Reklamlara çıkılır, reklamlara, reklamlar, reklamlar, reklamlar. Devam edelim bu bizim mevzumuzu. Gülen Hanım. Bu günleri, özünüz dediniz ki ben danışacağım, düzdür. Bu günleri bütün verilişi vermişiz size. Buyurun. Siz sual verirəm, cevap verin. Ve tabii ki bu insanlar da haqqıdır, cevap vermek. Danışsınlar da. Narim Bey'imin, olsa da kışkırırlar. Narim Bey'imin bir gelin olarak hangi hususiyetleri beğenmirsiniz? Mesela? Anası sözünü oturup durur. Ona göre. Yani bir mənalı şekilde Elnara Hanım'ı ithal. Ama yakışıdır da yola verirdiniz. Anamın ama yakışıdır da yola verirdiniz. Siz deyirsiniz ki günahkar anadır. Ailenin dağdan da anadır. Anasına göre de verir. Hayır, hayır. Hayır, ben... Onların evinden ben anamın sözüne göre çıkmam. Çıkmışsan? Hayır, onların sözüne çıkmışsan. Ben özüm çıkmışam. Bir şey diyeyim İlham Bey. Niye çıkmışsan? Ben ona burada reklam arası izledim evinde... bunları. Bir de ayıp da olsa bir söz değil. Bu sual verin, cevap etsin. Niye çıkmışsan? Çok damarına basır o kadın. Çok haddinden artık. Yalan danışır çok sözleri. Yok, size bir söz diyeyim. Sen çok hayatsızsa anan da özünden beş. Size bir söz diyeyim. Bir söz diyeyim. Ben subutla danışıram, acaba yalan. Gelin burada. Ben aparıcıyam. Hiç kimi tarafı saklamıram. Çünkü bize minlerle, adamdan subut getir. Bir haftada yaxşı, ana doğuran değilse, ben bibi niye doğrasın? İlham Əlim, kurban size. Bir hafta ben eğer bu studiyada oturmuşamsa, subutla gəliydim de, eğer ben ifrə çıkmışamsa, subutumu getireydim, baldızı buradan aparıydılar. Baldız doğrayıp, baldız doğrayıp subut yok. Ama benim subutum var. Ben bunlara giden de, bunlara. Elə bir ki, gördüm dolanmırlar da. Özü de deyib, mesela dəfələrlə gelmişim anamın evine. Dedim onda bu əlacı var da. Sənin anası evine öz başına gelip, ərinə deyməmiş. Vasifə hansı bir kadın ərinə deyilməmiş evden çıxa bilər? Bunlar kiriyət çıxın. Öldürsə də, öldürsə də, gecə gözləyən ərinçi, əri gəlsin çıxsın. Günel Hanım, qoy ona cevap versin de, ben bayaq da soruşdum. Niye ona göre ki, mənə xaladincə icaziyle yemeyi yedir. Bir dakika koyun göre ne deyip. Bu kınada heç bir şey gidip pişirmeye ihtiyarım yoktu. Paraşokum gizlədirirdi, sabınım gizlədirirdi. Yani belə yoldaşından aciz adam. Yoldaşı ha demişdi bunları. Yoldaşı bilirdi bunları. Ay Günel Hanım, eşidirsiniz beni. Haklıdır mı? Her şey yalandı. Niye göre? Xaladincə icaziyle. Her şey yalandı. Narim Bey, yoldaşım bilirdi bunları. Yoldaşım bilirdi. Bugün iki günde bilirsiniz deyicədi, mən çok özür istedim, deyəcəm bunu efirden. Sonra deyirlər ki, Nəzakət xanım kişilerin tərəfini tur, kadınlar tur. Mən özüm kadın olsam da belə, ama ki insan gerek haqqa danışsın. Bugünkü kızlar istiyorlar hegemonluq eləsinler. Bəli. Kişini heçə qoyurlar, sənin nə ixtiyarın var? Ərvə deməmiş, attın bu kandardan atasan. Sən kimsən, qadınsansa, otur evdə qadınlıq verilə. Yox, əgər kişiyə hörmət etməyəcəksənsə, onda ərə gedib kimsə balasını bədbaxt eləmə. Yaxşı, yaxşı, bir dəqiqə. Evin içində də kişi də kişiliyin eləsin. Bu kişinin, bu qadının sözü keçir. Bu qadının sözü keçir ancaq. Ağzını kəsəri yoxdur. Bunun qardaşını. Ancaq bu qadının sözü keçir. Sən kişinə... Yoldaşım məni dinləmədi. Sən kişinə layiqli qiymət qoyurdun mu? Qoyurdum. İki evladın atası süper eləmişsən. Qoymuşsan onu. Ona görə ki, mən uşağımın qolunu doğradığına görə, mən onu, o qadını bağışlamıram. Mənim yoldaşım məni dinləmədi, bu qadına inandı. Evdə kişinin ağzın kəsəri olmasın. Mənim atam, mənim atam evin içində girəndə biz çes veririk, bizim evdə kişidən qorxumuz var. Amma bu qadını çes verirlər, atasına çes verirlər. Atasına çes verir. Bu qadının heç kimdən qorxusu yoxdur. Bu qadın çox idi, atasını heç saymırlar evdə. Atası saymırlar evdə. 10 yaşında kız ondan nə köpüləcək? Sən niyə pasın? Nə köpüləcək? Sən niyə pasın? Bilirsiniz İlham müəllim, onun patlamağı nədir? Nədir? Günel rahat yaşayır, kızın gözəl dolandırır. Bəli, mənim evimdə oturmuşsan, çıx rədd ol orada. İki qardaş arxasındadır bacının. Əlbəttə ki, öyrədirsən.
Bütün her şey yanında, Cüneyt'in arkasında adam var. Ama onun hiçbir şey yoktu. Dede dede olsaydı, dedesine deyirdi ki biz Efir'e çıkmışıq. Mənim atam nənə cəzələri bıraxma. Mənim anam da, atam da, bütün qohumlarım hamısı mənim evimdə oturmuşam. Sən evində evə ad var neydi? Evində ola. Mən bunu ictimailəşdirib sizin kimi ailəni göstərmək istəyirəm. Bəli. Qardaşın o bir evlidir. Yox, heç bir evlidir. Kim görür nədir? Evləndirmiş. Kimin paxtasından bilinir ki kim nədir? Amma mən damarıma basmaz. Mən deyir sizi görürəm evim. Mən bir daha bir şey demək istəyirəm. Gəlin bir şey deyim. Bir dəqiqə üzr istəyirəm. Günün baldızının etkadan kənar şəkillərini paylaşır. Bəli. Və Narim bəyim. Günün xanım da bizə olan məlumata görə siz də ona o eyni hərəkət edirsiniz, cavab verirsiniz ona. Elə olunmu? Hər ikinizi bir-birinizi itham edirsiniz. Yad yad adamlar mənə yazır, deyirəm şəkilini çək at. Bütün yazışmalar məndədir. Cinayətdən sənin şəkilini, sənin icazət paylaşdığı üçün. Mənim 14 yaşında bacımın şəkilini. Hiç biz tərbiyəsiz sözlər yazıb paylaşdıq. Birinci olan elə bilər. İşi məhkəməyə gedib, bütün şəkilləri indi çıxara bilməcək. Mən də vermişəm məhkəməyə. Ver. Sənin anamın pensiyasından mənim iki uşağı gələcək. O şəkillər nə gəzir onda? Ondan sonra görəcəksən. Sizə deyim. WhatsApp-ım var idi, bunda köhnə nömrəm. Profildə şəkilim olub, deyim. Gedib görüb, paylayıb kişilərə. Yox, deyil, qeyri-etik şəkillərim olub. Qeyri-etik yox. Qeyri-etik şəkil mən deməmişəm. Yox, şəkillərin altından qeyri-etik yazılar yazılıb. Altından. Bizim altından. Də, birinci bizə eləyib. Xanımın İraq-İraq, İraq-İraq başqa bir yolda olduğunu iddia edir. Qurban sizə, əgər birinci bizə eləmişdirsə, gətirsin qoysun da, mənim var, kimi gətirsin qoysun da. Var, mən də əməkdaşlara vermişəm. Bu deyir ki, mən baldızımın şəklini paylaşırdım, çünki baldızım ərə geçsin, canımız qutarsın. Kimdi o mənə ərə verir? Kimdi ki? Kim? Özün ərində oturardın, onu niyə ərə verirsən? Onu bura təzə gələndə... Yox, sən nələr danışırsın? O bura təzə gələndə bir şey var idi. Əlinlə də danışma, zəhmət olmasa. Əlbə çəkirəm. Yadınızdadır. Demə, bunun daşın altında nə ilanlar var imiş. Sən nə imişsən, Narim bəyim? O təzə gələndə... Mənim! Şəkilər fələyir! Ərəsə elə gəlsən, nə sən? Bu qadın mən damarıma basın. Bir dəqiqə, qısa reklam arasından sonra qanunla cavab verəcəyik bu məsələyə. Razısınız mı? Bir dəqiqə, qısa reklamlar. Günahkar niyə cəzasını almayıb? Qısa reklamlar. Qayıdırıq Günel xanımın və Narim bəyimin iddialarına. Günel xanım danışmamış, bir dənə o Narim bəyimə sual vermək istəyirəm. Narim bəyim, sən toy eləyib gəlin köçməmişdən öncə. Bilirdin baldızın oradadır, yoxsa sən gələndən sonra baldızın qayıtdı gəldi? Yox, var idi bir şey. Var idi orada, düzdür. Sən bilirdin ki, getdiyi Nalədə bir baldız var, qaynana var, qayın var. Bunları gözü alıb gəlmiş Naliyə. Bilirdim, bəli. Aysa, nişanlı vaxtı da qurbanlıq gətirdi baldız sənə, xonçalar gətirdi baldız sənə. Yox, qurbanlıq, 4 ay içində nə qurbanlıq gələcək? Yox, gəlib. Gedib. Bəxtə baxı, bayrama düşüb. 4 ay içində sənə qurbanlıq da gəlib, xonça da gəlib. Onu da təşkil eləyən bu baldız olub, düzdür. Deməli, sən istəsəydin. Bəs nə edirdin, 4 ayda problemlərimiz var idi? Gət qoyardın. Bu baldızla yolla, sən o ilə evlərə gəlmişdin, o sənin evlərə gəlməmişdi. Sən o qanunun qaydanı götürməliydin, onlar sənin qayda qanunumu götürməməliydilər. Bir gəlin də mən gətirmişəm. Gələndə birinci sözüm bu oldu. Bizim evin qayda qanunu budur. Sən tutaq ki, evimizdə xəngəl pişirəndə içinə kartoşka atırdın, anan elə atıb. Bizim evimizdə atılmır, deməli atmayacaqsın. Xəngələ kartoşka atırlar. Gədəbəy zonası atır. Deməli, sən atırsan, sən mənim evimdə atılmırsa atmayacaqsan. Qanun budur. Bir gün pişirərsiz gəlib yiyərik. İnşallah. Sən deməli özün o evə qanda qanına qızım tabi olmalıydın. Sən gedib orada kimdən dik-dik dayanırsan? Ondan, xeyr, mən onları özü deməmişəm. O özü səhəliyədən oturub öz-özünə danışırdı. Elimizin obamızın gözəl adətən anıma. Mən ona durub cavab qaytarmamışam, özü də desin. Naringül, gözlə bir dəqiqə. Gəlin, düşdüyü yerdə gəlin olur. Bəli. Narim bəy. Gəlin, düşdüyü yerdə gəlin elirlər. Cavan uşaq gəlir.
Sən öz kızın da gedir harasa. Onu öz kızın kimi, evladın kimi kabul eləməlisən. Yemək yemək pişirməyi dövrədəsən. Kətdə rayonda çölə yapırdılar təndirdə. Nə bilim nə idi. Biz neçə gəlin saxlamışıq. Neçə gəlin saxlamışıq. Bacım da olub. Bu dəqiqədə 5 dənə gəlinim olub. Hamısını öz balamız kimi saxlayırıq biz. Niyə söz çıxmır? Evin sahibi də gəlir yerində olsun. Mən başa düşdüm. Amma sizin evinizdə... Dəli vəziyyətinə gəlir. Çıxmır yox. Yox, başa düşürəm. Bir qoyun araşdıran görə nədir, nədir, nədir. İcazə almadın. Havalanıbdı bu adam ərə gəlir, oturmaq istəmir. Ne oldu mənim? Baldızın baldız yeri var da. Ne oldu baldız, mənim? Baldız ər kimi danışır. Keçən həftə 4 gün oturdu burada. Qulaq as. Qulaq as bir dəqiqə. İndi çıxdı. Qulaq as bir dəqiqə. Sən elə bizdə katta söz işlədirlər. Qulaq as bir dəqiqə. Mən reklam arası da soruşuram. Deyirəm ki, dünyanın ən ağır döyüşləri, müharibələri sülhlə bitir, barışla bitir. Bunlar barışırlar, oradan deyir, mən qoymuram. Sən də buradan deyir, sən kimsən ki qoymayasan? Mən kimə? Sən qardaş əvəzindən, kimsən ki sən? Niyə mənim anam İnstagramda paylaşıb? Burada danışırsan, xoşa gələn söhbət edirlər, bunlar da dəstəkləyir, ayağın yer alır. Məlim, çox özür istəyirəm, mən burada sizinlə bir məqamda razı deyiləm. Salıb siz çörmüş şaqda o. Elnara, bir dəqiqə. Gəlmiş devizə. Öyrədin, başa salın, tərbiyə elən. Məlim, mən sizinlə bir məqamda razı deyiləm. O tərbiyəyə ana qarışırsa, o tərbiyə qarışır olan bir şeydir. Bir dəcə. O da onun kimidir. Ay məlim, siz deyirsiniz ki, qız gələndə qızı öz qızımız kimi öyrətməli. Mən sizinlə razıyam. Neçə yaşında ərə gedirsən? Eşidirlər, baxırlar mənim gəlinlərimi demişəm. 22 yaşında bir qız ərə gedir. Ümumiyyətlə, bugünkü gündə ərə gedən qızların bəziləri deyirlər ki, mən filan şeyi bacarmıram, mən filan şey eləyə bilmirəm. İnsan istəyəndə hər şey bacarır. 20 yaşına kimi qız anasının evində nə öyrənib? Niyə görə 20 yaşında ərə gedən başqa şeylərdir. Bir dəqiqə məlim. Niyə görə yemək pişirə bilməməlidir? Niyə görə ev yığışdıra bilməməlidir? La bilməyib, bilməyib, bilməyibdir. Düşüntü sən öyrən. Bilməlidir, əgər o qalın... Düşüm sən öyrədən, uşaqdır da o. Ay məlim, bunlar boş səbəblərdir. İndi də uşaqdır o. Bir dəqiqə. Ay məlim, mən subutla gəldiyimi niyə əfrə vermirsiniz? Bir dəqiqə. Mən özüm, mənim qaynanam. Bir dəqiqə, bir dəqiqə, bir dəqiqə imkan verin. Bir dəqiqə. Bir məsələ haqqında danışmaq istəyirəm. Bizə bir video görüntü gəlib. Narın bəyim də bağlı. Sadəcə efir etqasına... Uyğun olmayaraq mən deyirəm. Yaxşı eləmişəm. Yayınlaya bilmirəm və ekspertlərimi sonra göstərəcəm. Ona görə ki, ananın adından yalan danışır. Bir dəqiqə. Biz həqiqəti görmək istəyirik. Biz başqa şey istəmirik. Vay ata ona, hani imkan verin sözümü deyim. Sizə hamiləmlə, atanını verdirmək istəyirəm. Ay Narin bəyim, bir dayan da. Sən bilərək qışqırırsan ki, mən deməyim. Dayan da, gör nə deyirəm. Bir video var əlimizdə. Yenə deyirəm, etik qaydalara uyğun olaraq, mən onu yayımlaya bilmərəm. Çünki TikTok ayrıdır, Instagram ayrıdır, efir mədəniyyəti ayrıdır. Orada mən burada verə bilmirik. Amma mən ekspertlərin hamısına göstərəcəm. Narın bəyim, tamaşaçılar bilirsin, Narın bəyim çoxlu pulların içində, uyğunsuz bir vəziyyətdə video çəkir. Get mənəm ona baxın, zəhmət olmasa. Göstərmirəm, amma efirə göstərmirəm. O telefon elə çox evləri yıxıbdır. Nə var o telefonun ucbatından başınıza gəlir, va? Siz gəlmə, onun səsini səsləndirək. Anı mikrofonu ver, mikrofonu ver, bir dəqiqə. Səsini səsləndirirəm. Amma bunu özünüz görürsünüz, səs ver buna. Bizdə pul yox da elə bilirsən. Səs verin də biraz. Hə. Bir də başdan qoy. Bir dəqiqə. Bir dəqiqə! İcazə verin də. Cüni, bizdə pul yox da. Pılı yox da elə bilirsən, bana Svetanı bastıracam, baba pıllarla, qəbir pılına saxlamışam, babaların hamısı, bizdə pul yox da elə bilirsən. Xatırladım ki, Sveta qaynanasının adıdır, qaynanasıdır. Bəs deyirdi, qaynanasını çox istəyirəm, görsəm qucaqlayaram. Svetanı niyə bastırırsan onda? O evin içində mən qaynanam pis olmayıb. Amma ondan sonra qızı o öyrədim, dəfələrlə. Bəs sən qulaq az, pis olmayıbsa qaynanana niyə Sveta deyirsən, Sveta ana demirsən, Sveta bibi demirsən, xala demirsən? Bizim münasibətlər pozulmuşdu artıq. Sən o şəkildə uzanmaqla o pulları... Sakit bir dəqiqə.
o şəkildə uzanmaqla, o pulları tökməklə... Özü mənə pul atdı ki, sənin sosial yardımını alıram. Bizim adımda sosial yardım. Uşağımın sevinç pulusunu. O pul o verdi sənə. Xeyr, özü pul atmışdı. Uşağımın sevinç pulunu adını İlham müəllim, mənim bir dəqiqə... Kızım alıb yiyib. Burada bir dəqiqə... Utanırsan sən. Mənim kızım xəstə yatırdı evdə. Çəkib səndən utanam. Qolu kəsilən uşaq var ha. Sevinç pulusunu alıb yiyib. O, Hayf o Vasifdən. Günel, Hayf. Çox Hayf. Sevinç pulu nədə Ay xanım? Bir dəqə. Bu gəlin dəli eləmişsiniz siz. Yaxşı eləm, şu dəli qadını dəli eləyərlər. Dəli sənsən. Görürsən nə danışsan, bax. Bir dəqə, siz məni niyə günahlandırırsınız? Mən deyim nə sözünə. Ay kız. Sevinç pulu deyim. Mən nə pul istəmədim? Demirdin ki, pul lazımdır. Mən hardan tapmalıyam pulu? Sənin deyim var ki, səndən pul istəyir. Mənə deyir ki, pul ver bizə. Pulu verirsən. Sonra da deyirsən ki, İlham Əli, bu ərim niyə gəlmir ki, verir şey? Gəlmir, ben əlbatını göndərim. Əlbatısı niyə göndərir ki? Elə bunlar gəlir, bunların münaqişələri. Evə gedəcəm, yoldaşımla davadalaşdı yoxdur. Bizə gəlir video. Mənim ailəm dağıldı, dağılır bunlara. O video bizə özümüz başqa yerdən gəlir. Bunlar da cihan başıma gedəm, ayrı yerdə yaşayam. Heç nə vermir bizə. Dağıdır da söz söhbətə bax, bir belə olar. Yoldaşın, bax, sənin yoldaşın. Belə, hökümlü adam. Yaxşı, sizə bir söz deyim. Sizin evinizdə heç kim bata bilməz. Sən nələr danışır? Bizə. O qarşılıqlı Instagramda nə bilim ki paylaşma yazılar var. Mən utanıram bunlar. O uşaqlar bölgədə Hüseynlə Gümüş. Çox ayıb olar. Onda sən qocalacaqsan. Hüseynlə Gümüş bölgəndə cavab verərsən. Yaş dağıtmışsan bu ayə. Göstərməyəcəm. Məhkəmədə mən qayda qanunlar, məcəllərin hamısını bilirəm. Xeyr, xeyr, heç bir məcəllə bilmirsən. Sən Azərbaycan bir dəqiqə sözümü deyim. Heç nə bilmirsən, uşaq sizə göstərilməyəcək. Bir dənə atası da göstərilməyəcək. O da gəlir mənim həyatımdə. Məhkəmə qanunu ilə alimət pulu da verilməyəcək. Uşağımın qanına susamısan. Mən sənin kimi gəlir, uşağın verə bilməzsən. Mən qərar verirəm, anası mənəm. Mən icazə vermədim, mənim uşağım ona məhkəmə qərar verəcək. Ana icazə vermədim, mənim uşağım gidib içərdən icazə susunlar. Narim bəyimin belə bir iddiası var ki, siz yəni bina evlərində olursunuz da, üç otaq eviniz var, düzdür. Biri Narim bəyimin evidir, birində də təbii ki, siz qalırsınız qızınızdan, biri də ananız, qardaşınız qalır. Bu təbii... Aysa, hə, mikrofona danışın, zəhmət olmasa. Narim bəyim dedi ki, mən həyat yoldaşımla yatdığım otağın dəfələrlə qapısını açanda baldızım görüm qapının ağzında dayanır. Yəni, mən qulağım bu qədər uzundur ki, qapıya qulaq asım. Onsa danışıq bina evində elədir ki, burada da otursun, oradan otaqdan eşitdir. Orada da otursun, otaqdan eşitdir. Ancaq qulağını dirərdim ki, görün bunlar nə danışır. Maşallah, hə. Hələ otağa girib, bizim yataq otağımıza. Mənim saçımdan da... Sveta xanımla, bizim anamızla, siz söhbət eləmişsiniz dəfələrlə, uşağı alaq əlindən özün yola salaq. Bəli. Olub bu söhbət. Bir söhbət heç bir şey olmayıb, heç bir söz olmayıb. Olub. Olmayıb. Sən üçün ola bilər, mən üçün ola bilməz. Olub, uşağını dəfələrlə, sənin anan girdi mənim otağıma, dedi ki... Əzlərim, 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 reklamlara ayrılaq. Reklamlara ayrılar. Reklamlardan sonra hüquqi yolla bu sözə yekun veriləcək, hüquqi qiymət veriləcək. Vəkil danışacaq. Qaynan xəttimizə yeni məlumat daxil olub. Mən həmin tamaşaçının dediklərini səsləndirirəm. İddia olunur, ha? Deyir, nömrə də düşüb bizdə var. İddia olunur ki, Günel xanım öz övladından başqa bir övlad dünyaya gətirib və onu uşaq evinə atıb. O övlad qeyri-qanuni olduğunu iddia edirlər. O nömrədə verər, sizinlə danışaram. İddia edirsən, buyursun. Ay, sağ ol. Şu. Mikrofona zəhmət olmasa deyin. Yəni, Günün xanım, bu bizim qaynar xəttdir, yəni gəlir. Biz demir ya, Allah eləməsin, bu var. Yəni, niyə belə bir şey gəlsin? Üzünü də amma. Olubsa iddianı gətirsin, mən buradayım da. Hə? Eşitmişdik, inanmurduq. Sizdən çıxıb da o söhbət yağın ki, şərəf möhtansın. Eşitmişdik, biz deməmişdik.
Eşidim siz, elə bir şey eşidim siz. Bu vaxta qədər heç siz demədiniz axı. 5 aydır, 5 ayda eşidmişsiniz. 5 ayda eşidmişsiniz. 2 həftədir buradasınız. Bir dəfə onun hər şeyini açdınız, töksünüz onu demədi. Nara xanım, birincisi o eləyibsə də öz işidir. Öz işidir. Qarşıya bilməli. Amma mən inanmıram. Kəsə, mən bir aparaq. Sənin qızın bu dəqiqə əri var, o qıraqdan doğmasın. Onun əri yoxdur, doğa bilər özü bilər. Çünki mən aparacağım. Böhtan demişdiniz, birini də deyirsiniz, 11-ci olayım. Mən deyir, gəl eşitmişdiniz. Gülün xanım, bu söz niyə məhz bugün çıxdı? Yağın ki, bilirdilər ki, burada çox sübutlar olunacaq ona görə. Ay, sən ol. Ola bilər. Bunlardan deyir, çıxıb niyə? Gülün xanım, buyurun, bu sözə ehtimal edəcək. Hansısa bir belə hadisə yaşanıb, yoxsa yox? Yox. Dəyətər qalmışam. Yox. Eşitmişəm mən haqqında çox şeylər. Bəs eşitmişdin, deyidin. Həncə, Vasifə görə həqiq deməmişim. Zəfər. Deməmişəm. Zəhmət olmasa, əməkdaşımız Zəfərdən xahiş edəm. O mesajı gətir, mən baxım. Bir dənə. Zəhmət olmasa. Gətir, baxım. Maşallah olsun. Adı var da o. Mesaj göndərən. Görürsünüz, nə məsələləriniz var? Sosial şəbəkələrdə həll olur. Ailə məsələsi ailədə həll olar. Siz də, siz də. Yox, biz sosial şəbəkələrdə... Bir-birinizi şantaj eləmək, bir-birinizi çəkib şəkillərə qoymaq. Atıblar, bizə telefon elə yıxırıb, elə yıxırıblar. Hiç gücü yox idi. Allaha da and içir. And içsin, mən də Allaha and içirəm ki, olmayıb. İddia varsa, iddianı gətirsin ortalığa. Bu dəhşətdir. Yəqin yazıbsa, sübut edəcək. Zəhmət olmasa, Zəfər, ekspertlərə də göstər o mesajı. Bura gələndə ilan məlum. Oxusun. Bir amıya müraciət edir. Çünki o şəxsi işidir. Amma mən yenə də bir aparıcı olaraq... Bura gələndə səmim olur. Biz dinləməliyik, düzə eşitməliyik və düzə də münasibətimizi bildirməliyik. Narim bəyim. O, Narim bəyimin tərəfindən onlardan yazılmışam. Bilmirəm necə olub, eşitmiş, amma mən necə oldu? Mən, əgər biz, mən bir nəfər dedi ki... Aşmağı da bacarmışsın. Mən bir nəfər dedi ki, sən bir dənə örgənərdin qızı o evə ərə verəndə. O qadın niyə boşanıb? Sən gül kimi balı o. İnsan talih, mikrofona danış, mikrofona danış. Sizin boşu lazımdır. Ne dəxli var, insan talih alın burada. Ne olar ki? Hayırlərə. Uşaq evindədir, adını da qoyublar. O qədər boşanmışlar var ki, ne dəxli var ki o? Yəni tapıldığını alın. Bir-birinizə şərşəbat aktarırsınız. Boşanıb. Boşanıb, boşanıb da. Boşanıbdığına görə öz qohumları tərəfində deyil. Sən niyə boşatmaq istəyirsən burada? Öz qohumları tərəfində. Zəfər, mesajı ver bura. Ver bura. Sən belə elə. Yaxşı senari yaz. Allaha and olsun. Bu dəqiqə. Gizlətmirəm. Adı tapdıq. Bu dəhşəti üzr istəyirəm. Bir dəqiqə. Bayaqdan baxıram. Əsəb keçirdirəm. Nə o günün, nə də onun ailəsi heç də yaxşı deyil. Necə əri olub, bilmir. Üzr istəyirəm. Üzr istəyirəm. Xahiş edəm sizə. Bunu yazan da tapılacaq. Narahat olmayın. Heç kimi şərləmək düzgün deyil. Soruşun ondan ki, qeyrət qanunu dünyaya gətirdi, qeyri-qanunu dünyaya gətirdiyi uşaq hanı? Uşaq evində dünyaya gətirdiyi gün küçəyə atmışdı. Polis tapıb gətirdi, aparıb qoydular uşaq evinə. Ailədikcə heç birinin başı çatmır. Evdə də hökmranlıq günündədir. O evə düşən dəli olub çıxar. Amma Narbəyimi tanımırıq. Onlar haqda heç nə deyə bilmirəm. İnanın Allaha, fərsiz ailədir. Qardaşlar da zəif, günür evin ağbirçəyidir. Normal ailə deyirlər. Durub indi orada namusdan, tərbiyədən danışırlar. Görmürük onları da. Yəni bu gələn mesajdır. Bir tamaşası mesajıdır.
Təbii ki bunu biz araşdıracağıq. İlham müəllim, o qız heç gələnə namus qeyrətdən danışır. Bu, yox. Danışmayı bax heç. Heç yazıq, heç ağzını da atmıyor. Biz onun dilindən heç bir şey eşitləmişik. Namus duyam, qeyrət duyam, belə bir şey olmaq. Araşdırılacaq da. Araşdırılacaq da kim tərəfli? Sizə bir söz deyim. Bir tərəfli olaraq. Əməkdaşlarımız. Bu araşdırılacaq. Xayiş edirəm, bir də Nigar xanımla əlaqə saxlayın, verin mənə. Və bir də ki, əgər belə bir şey, mənim öz fikrimcə deyirəm də, yəni psixoloqam, həm də mən burdan da istifadə eləməliyəm də, hər gələn vozluq sözdən yox. Yəni, əgər belə bir şey olsaydı, mənə elə gəlir ki, mən bilmirəm, amma belə bir şey olsaydı, bunlar artıq onu çoxdan deyərdilər. Çoxdan deyərdilər. Gəlmişdik. Mən Vasifin pis batısının hərəkətlərini çox hələ demirik biz. Necə alıcaq hələ demirik? Yəni ondan da başqa nəsə var. Çox şeylər. Deyir, qaynənəm deyir bir dəfə, deyir belə dərman, atdı zibil vedrəsinə. Deyir bir də şey, adın çəkməsi. Bizim evdə dərman. Mən nağa... O, olsun da boşanacaqsan sən, vəssalam. Dərmanları atıb zibil vedrəsinə ana ki, nədir bu? Gəlib axtarıblar. Gəlib axtarıblar ki, dərmanları qəbul eləmə. Bir dəqiqə özür istəyirəm. Vəkilimiz Azərbaycan Vəkillər Kollegiyasının üzvü Nigar xanım. Hal-hazırda telefon bağlantısındadır. Nigar xanım, salam əleyküm. Salam, Yoxan müəllim. Necəsiz, yaxşısız mı? Yaxşı olun. Yaxşı olasınız təki. Nigar xanım, yəqin ki, bizim verilişi izləyirsiniz günlərdir. Bu proses davam edir. Hal-hazırda baldız gəlindən, gəlin baldızdan bir körpəlin iddia edirlər ki, körpəlin 11 aylıq körpəlin əlləri kəsilib, qolları kəsilib. Bir-birləri itham edirlər, amma bilmirik günah kimdədir. Siz də baxırsınız, oradan bir günahkar da cəzalanmayıb. Qanunda da... Bu... Məsələ bundan əbarətdir ki, İlham müəllim, bunu müəyyən, buna polisə şikayət olunub mu vaxtında? Əgər cinayət işi açılıb mı? Cinayət işinin açılması rədd edilib mi, yoxsa açılıb? Və açıldığı halda, hər bir halda bu, deməli, kimdir? Təqsirləndirilən şəxs müəyyən olunmalıydı. Yəni ki, bu suallara cavab vermək lazımdır əvvəla. Doğru, doğru. Ondan sonra müəyyən eləmək olmalıdır. Nigar xanım, bəli. Mən sizdən rica edirəm. Xahiş edirəm, bizim verilişimizin vəkili kimi bu işlə araşdırın. Artıq biz sizə hansı polis bölməsində, hansı rayonun polis bölməsində bu iş baxılıb və bu işin verilən cavaba da nəzər yetirin. Burada hüquqi müstəvidə görə günah kimdədir və onu açaq, zəhmət olmasa. Buyurun, oldu Yuhan Məlif, oldu. Təşəkkür edirəm. 11 aylıq körpənin kim onu canına qəsd etmək istəyib və edib, onu öyrənə və vicdanımız qarşısında bizə rahat olaq. Və cəzasını alsın. Təşəkkür edirəm sizə. Var olun, sizdən cavab gözləyirik. Doğrusu da budur. Doğrusu da budur. Xatırladım ki, Vəkillər Kollegiyasının üzvü vəkil Nigar xanımla danışdım. Bizim verilişim vəkilidir və bu məsələ araşdırılacaq, narahat olmayın. Ən gözəl addım odur. Bəli, ən gözəl addım odur ki, qanun şahdır. Qanun şahdan da üstündür. Yəni, hər bir şey qanuna tabiq bir. Bəli, bəli. Bizim burada danışmaqımıza o nə verir? Ədalətli qanun. Ədalətli qanun, bəli, ədalətli qanun da olacaq. Çünki niyə görə ki, onu eləyən əgər kimdirsə, bugün cəzasız qalıbsa, artıq bu... Başqa şey ola bilər. İnşallah, inşallah olacaq. Amma məni çox pərişan elədi. Verilişimizin axırında çox az qalıb. Heyiflər olsun, çox heyiflər olsun. Narin bəyimin yoldaşı ilə də danışacaq. Söz vermişik. Onun fikirlərini səsləndirəcəyik. Lazım olsa gələcək, lazım olsa efirdən qoşulacaq. Və o ailənin başçısı o kişidir. Bu da xanımdır. Bu da bir anadır. Mən sizə deyirəm ki, bəlkə necə çıxacaq, bilmirəm. Amma mən öz fikrimə, bu mənim fikrimdir. Bədən dilindən az da olsa başa düşürəmsə, günel deyil.
Size bir söz deyim. Hayır. Size bir söz deyim. Size bir söz deyim. Bu da bir hanımdı. Anadı. Talihi getirmeyen anadı. Bu da bir anadı. Bu da bir anadı. Sizin araştırılacak, malum olacak. Özünüzü yormayın. Ve bu ailenin de başının üstünde sizin kardeşiniz diye hanım. Evet. Şükür Allah'a. Allah şükür. Saklasın. Ve mevzunu devam ettireceği ve onun kişi inşallah bir ata, bir kardeş, bir oğul olduğunu ve sözün de olduğunu düzünü diyecek. Vaktimiz çok azdı. Çünkü Şəkidən Babək'in hayat yoldaşı Aygül'ün bizden bir isteği var idi. Onu İsteyin neticesinde sabahları bildirecek inşallah. Aygül evladları da görüşecek yoksa yok. Onu da göreceksiniz. Ve Narin Bey'imin yoldaşının cevabını işleyeceksiniz inşallah. Helalik çok teessüf ki vaktimiz çok bitti. Mevzu çok uzundu. Helalik sağlıkla kalın. Allah'a emanet olun. Sabah saat 12.00'da verişimizi izlemeyi unutmayın. Helalik. Kepez Hospital'ın baş sponsorluğuyla yaxşıya doğru verilişine baktınız.